Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi hazırda hapishanada olan meyxanacı Rəşad Dağlı'nın oğlunun adından TikTok'da saxta profil açılarak pul yığılmasına başlanılıb. Akşamazın Xəzər Xəbərə istinadən məlumatına görə məsələ ilə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev bildirib ki, bununla bağlı artıq araşdırma başlanılıb. Qeyd edək ki, tanınmış meyxanacı Rəşad Dağlı qonşusu İskəndər Mehdiyevi qətlə yetirməkdə təqsirləndirilir. Faktla bağlı Qaradağ rayon prokurorluğunda cinayət məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Qaradağ rayon məhkəməsinin qərarı ilə Rəşad Dağlı barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.